Gültəkini təqdim edirik, yenə də deyirəm. Burada bir Dilbər Bəyalıyeva var. Kimdir Dilbər xanım? Gəlin Aytan xanımın yanında əyləşin. Bizim ekspertlər, başqaları kimi deyilir, filan kəs qəhrəman mənim yanında əyləşməsin. Valla, bizimkilər o doğmalığı sevirəm. Dilbər xanıma, indi həqiqətən var, mən efirlərdə görmüşəm. Deyirəm, bura gəl, deyirəm, səni niyə durğuzdurlar oradan? Deyirlər ki, ekspertin yanında otursa. Filan kəs oradasa, mən gəlmirəm. Bax, belə bir deyimlər var, indi biz qaydacaq. Yəni, amma hər halda diqqətdə olsunlar. Mən mikrofonu Dilbər xanım, saxlayın əlinizdə. Yox, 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 rahat eyləşin. İşləyin, aha. Verin siz, hə, sizdə var, siz bir dənə edin. Aydın, Dilbər xanımın əslində, bilirəm, bilmirəm, indi Agil müəllim, çünki belə mövzuları bilirəm ki, çox belə açıq danışmağı sevən insandır, hamınız kimi də, belə deyək, hamınız kimi. Amma Dilbər xanımın övladı, oğlu 2018-ci ildə həyat yoldaşını qətlə getirib. Yəni, bəzi məqamlar var, mən dediyim kimi deyin, zəhmət olmasa. Səbəbi isə xanımın hörmətsizliyi olub. Bu hörmətsizliyi mübahisə düşüb şəxsi qısqancılıq zəminində və neçə uşağı var idi oğlunuzun? İki oğlu var. Oğlunuzun özü neçə yaşı var idi? Oğlumun 81 təvəllüdə 43 yaşı var. 43 yaşında elədi bu? Yox, 37 yaşında elədi. 43 yaşı var. 43 yaşı indidir. 6 ili gələn ay tamam oladı. Bəs xanımın neçə yaşı var idi? Xanım 86 təvəllüd idi. Ondan balaca idi. 38. 32. Hadisə baş verəndə 32 yaşı olub. Hadisə baş verəndə 32. Hadisə baş verəndə 32 yaşı olub. 32 yaşı olub. Və bu hadisə baş verib, kimdir orada danışan? Bu hadisə baş verib, əslində Dilbər xanımın bir iddiası qəribədir, həm də qəbul edirsə yoxsa yox, deyir ki, Amil bəy, iki dəfə ekspertiza rəyini Əhmədlə bağlı efirdə oxudunuz. Eyni hal mənim oğlumda da var. Ay, sağ ol. Amma mənim oğluma dedilər, anlaqlı olub. Ay, sağ ol. Məsələ budur, iddiadır. Amma gəlin bu tərəfdən həm marifləndirək, həm də təbii ki, biz də müraciət edəcəyik. 15 il iş veriblər. 16 il. Amma Dilbər xanım, övladınızın ora kimi bir həbsi olub elə bil. Xeyr. Olmamışdı? Xeyr. Kəşfiyyatda xidmət eləyib. Kəşfiyyatda da xidmət eləyib. Hərbiçi olub. Xeyr. Kəşfiyyatda xidmət eləyib. Əskərlikdə, hə. Əskərlikdə. Oradan ancaq... Mikrofona, Könül xan, bir zikar edin. Amil bəy, əgər məlum bir məsələdən olubsa, hürmətsizliyi üzərində olubsa, burada axı anlaqsızlıqdan danışa bilməz, elə anlaqlı şəkildə bunu düşünərək bunu edib. O ana da deyir ki, anlaqsız olub. İndi mən deyim də... Axı, bəzən olur ki, insan elə bir xəbəri ala bilir ki, ondan sarsıla bilir, affekt halına düşür. Amma dünya psixologları sübut ediblər ki, affekt deyiləcək bir məqam yoxdur. Agil bəy, bu da var. Mənim oğlum... Yəni... Şəhsən, mən insan görmüşəm ki, aldığı xəbərdə elə sarsılıb ki, tanımamışam o adamı aldığını. Ay, sağ olun, hə, hə, hə. Olur elə. Ən çox sevdiyim var. Elə insan var ki, o məlumata adil yaxşı verir, orta qəbul edir. Elədisi də var ki, havalanır dəlillik vəziyyətə çəkdir. Amma Dilbər xanımın, Dilbər ananın bu iddiası sizcə düzgündürmü? Nə mənada düzgün? Yəni ki, deyil, mənim oğlum anlaqsız olub. Mən ona inanıram. Ola bilə ki, anlaqsız deyək. Mən nəsə düzgünməsin. Şübhə vaxt keçir. İndi mən... Şübhə var idisə, həmən vaxtı psixiyatri ekspertizi keçirməli idi. 6 ay keçəndən sonra daş olsun, 6 il keçimsə heç də sübut eləmək. Yox, ümumiyyətlə, yox, bax, indi söz verəcəm. Bir dəqiqə. Yəni, bu Əhmədin məsələsi bu valideynlərə bilsin necə həm də təsir eləyir. Deyir, əgər o anlaqsız olubsa, mənki də anlaqsız olub. Ay, sağ olun. Və onu deməyim o da, deyin də onu. Mən belə başa düşürəm ki, hamı, kimsə kimi öldürəcək və deyəcək, mən anlaqsız vəziyyətdə idim. Xeyr, elə bir şey yoxdur. Onun üsulu var, indi onu biz bilmirik o mətbəxin içində, həkimlər bilir ki, onlar onu... Əhmədin məsələsi bəllidir ki, Əhməd qohum əqrəbası da deyir ki, xəstə idi, o əvvəlcə də kiməsə xəsarət yetirib. Yəni, hə, problemli olubdu o uşaq, amma sizin oğlunuz, maşallah, gedib əskərliyini də keçib, normal insan olub. Əskərdən gələndən sonra olub, neçə dəfələrində maçdağa da yatıb da. Yatıb maçdağa da? Maçdağa da çox yatıb. Əgər onun əlində... Xəstəliyinə görə. Varsa elə bir kağızı... Doğruyu tökür özün. Əgər onda varsa... Nə diaqnozu ilə yatırdı?
siz ağzınızı bağlamayın da, nə olur. Orada var da sənəddə, sənəd gətirmişəm. Onun sənədlərlə vəkillərinizlə tanış olar. Yox, tələsmə hələ, tələsmə. Hə, bir də ki... Neçə dəfə yatıb orada? Çox, 2001 dəskərdən gəlib, 2000... Sakin. Çox yatıb, çox yatıb. Bir də ki, mənim oğlum elə bil ki, İraq olsun, məsəl üçün, sizinlə dalaşır, verirsiniz polisi, hə? Onda anlaqsız yazılır. Ancaq xanımın öldürəndə anlaqlı yazılır. Yox, o mənə çox maraqlıdır. Bir də ki, Amil müəllim, sizdən artıq, bir də sizdən artıq dərəcədə xahiş edirəm dönə-dönə. Artıq indi uşaqları yaşa dolub, Rəşad Vəkiloğlu aparırdı Xəzər TV-də. Orada yazıblar ki, bütün telefonlarda var, açıb baxa bilərsiniz. Yazılır ki, orada kənddən maniyak peyd olub. O maniyak sözünə görə mən o adamları, kim yazıbsa onu məhkəməyə verirsin. Yox, niyə, kimdən bağlı? Mənim oğlumla bağlı. Oğlum haqqında yazılıb. Əmi ilə savaşırlar. Yox, bir dəqiqə, niyə o söz deyilib kənddən? O söz ona görə ki... Hər halda onu deyiblər ki, o adam gelib çəkiliş edirsə. Aysa oldu. İndi o da orada rəyim bildirir. Məsəl üçün, kənd cəmatın əmi yığır, əmi ilə bunların sözləri çəkləşir. Bax, Dilbər ana, gəl onu deyək. Rəşad Xəzərdə yox, Space-də olan var. İndi Space-də, Xəzərdə olanda. Yox, Xəzərdə işləmir. Bura gəlib, biz onu çıxarda bilmirik. Yox, sarafa deyirəm, yaxşı oğlanda. Amma bir məsələni qeyd eləyək. Müxbir vaxtı biz də işləmişik. Bizə hər bir kənd cəmatı da belə deyək, eyni məlumatı verəndə biz onlara istinad o məlumatı veririk. Siz onun kökünə getməliydiniz ki, bu söhbəti kim çıxardı? Onda əgər biz, baxın, bir söz deyək, əgər hər dəqiqə hansısa bir müxbiri, hansısa jurnalistin yazısına görə, belə deyək də, məsələm deyirəm, sizə görə demirəm, ümumi olaraq deyirəm, əgər heç bir şey verməyəcəksə, onda televiziya niyə işləsin? Bəs onda bu jurnalistika deyirlər, dördüncü hakimiyyət niyə deyilir? Amma iddia var. Bax, məsələn, bu kişinin danışığına görə bütün iddialar bu kişiyə məxsusdur. Eyni halda buna da məxsusdur. Görürsünüz, ekspertlər bəzi fikir bildirir. Bax, bugün Aqil müəllimin müsahibəsi var, iddialar ona məxsusdur. İndi də deyirəm. Yəni, mən bu cümləni işlətməklə artıq adam ola bilər ki, mən ümumi deyirəm, bu kişi deyilsin ki, Aqil müəllim, yox, iddia mənə məxsus deyil, sənə məxsusdur. Onda mən o mövzunu saxlayacağım. Ərzəsini almamış olursa, saxlayacağım ki, yox, qardaş, mən bu iddiaları gedə bilmərəm. Çünki birbaşa məhkəməyə mən verilə bilərəm. Amma siz iddianı səsləndirən adamdan şikayətçi olmalısınız ki, ay cəmat, o manyak sözünü nə işlədi bilər ona qarşı? Kiməsə sataşı? Heç kimə, heç kimə. Bəs necə gedib material? Bən namusu qeyrətdə olub. Necə deyək? Yox, yox, yoldaşına irəli verilib. Telefonlarda da var, kətdə manyak peydə olub. Yoldaşını öldürməmişdən əvvəl. Onun özünün danışdığını baxa bilərsiniz. Kənddə əmin cəmatı yığır, malqarasını cəmatın qoymur. Hansı kətdə? Hazqədədən əvvəl, biz. Çinədən var nəkətdə. Çin, hə. Hə, yaxşı, olsun. İndi qulaq az. Amma Rəşad bölgələrə çıxmır. Əgər bizim Rəşbəkə siz... Rəşad pis eləmiydi. Rəşada təşəkkür edirəm. Rəşad gedib, mənim oğlumdan da müsahibə alıb. Neçənci ildə? O, bilmirəm də. 2014-də... Bəlkə ANS-də işləyən Rəşad olub o? Yox, yox. Rəşad vəkil oğlu. Sən nə danışırsan? Valla, bizim bir Rəşad vəkil oğlu var, sabah onu gətirəcəm bura. Sabah gətirəcəm bura. Sabah səndən davam edəcəm, Rəşad da gəlsin görək. Rəşad bilmirəm, hər halda. Vaxtımız neçə dəqiqə qalıb, dostlar? İndi Rəşad İspeysdə vardı. İspeysdə dörü, Xəzərdədir. Çatar mı görə səni? Bir dən, Lale, danış gör varsa, gəlsin bura, bir görək odur mu? Bir tez. Rəşad vəkil oğlu. Yaxşı, qoy soruşaraq, o olsa ondan da. Amma mən yenə də o bizdə işlədiyi üçün başqa kanalda işlə. Görürsün, rahat formada başqa kanalların adını burada çəkə bilirsiniz. Niyə? Çünki biz demokratikik. Ona görə də deyirik ki, istənilən halda tanıdım, tanımadım. Hər adam, hər ən öz işi var da, müxbirlikdir, gedib o məlumat. Amma deyirsiniz ki, oğlunuzdan da müsahibə alıb. Bəli, oğlundan da müsahibə. Siz deyirsiniz, sizə iddia nə idi? İndi mənim ürəyim partiyə, mən də arxivi açacağım. Qoy deyim də, məsəl üçün, mal gedir kəndin qırağına, nə var mən adında, nə var yox, mən adında psixoloji xəstəliyi var da. Birinci qrup əlildir. Allah köməkiz olsun. Aqil müəllim dediyi kimi də, siz də dediyi kimi. Məsəl üçün, sən malı gətirib, siz zat, malı gətirib mənim həyətimə salanda, bunu həyətinə salıb otaranda, bu deyir ki, qısalma da mənim həyətimə. Elə deyil, indi həmən şeydə də var, müsahibədə də var. Qayıdır bu səfər, bunlar yığışır, bunu oğlu zadı döyür, düşürlər polisə. Qayıdır ki, orada bu xəstədir, anlaqsızdır. Döyürlər, gedirəm uşağımı aralamağa, bir ana balanı döyüb balana. Uşağımın telefonunu alırlar, Mirqafar Seyidov gəl... Bu maskalları, oğlumun telefonunu alır, verir polisdən,
polislər 2 ay vermir telefonu oğluma. Alır, verir. Ancaq polislər... Yox, sizin o dönəmdə baş verir, ondan sonra rəisi 2 dəfə dəyişir. 2 dəfə dəyişir, yəni, sağ olsun. Yəni, ona görə rahat formada indi danışmağımızın mənası yoxdur. Çünki adam yoxdur. Deyir, o gedənin arxasınca danışmazlar. O gedib, o rəis çıxarılıb işlər. Nədir? Abbasovda ikinci dəfə Qəbəliyə gedib, o rəisim, sağ olsun. O gələndən sonra onları elə yığdı ki, qozun qabığına. Onlar da heç kimə vayna dur, bəri gəl deyə bilmək. O misalın maraqlı misal idi, qozun qabığına. Sağ olsun. Amma gecişdirmişsən, hər halda da bura gəlmişsiniz. Dilbər ana, Dilbər ana, bura kimi gəlmişsiniz. Sizin sənətlərlə indi birazdan özümlə tanış olaram. Mən istəyirəm ki, amma bir məsələ var. Gecişdirmə deyilən bir qanunda bir yolumuz var. Hal-hazırda bir, mənim oğlum Xəstəxan şeydən də, türmədən də işim verib, Kərimov familiyalı. Səbirli ol, onları danışacaq. Gültəkini göstərək, səbirli ol.